Salam, bugün səhifə 59-da olan tapşırıqları izah edəcəm. Gəlin, əvvəlcə biz təkrarlayaq, bilək ki, hansı bölməni keçirdik və biz gigiyena qaydaları haqqında danışırdıq. Tapşırıq adı deyil, şəkillərlə cümlələri uyğunlaşdırın. Mən düşünürəm ki, artıq əvvəlki səhifələrdə mən bunu geniş şəkildə izah etmişəm. Burada da yenə neyləyəcəyik? Cümlələri oxuyacağıq və hansı şəkildə uyğundursa həmin şəklin necə deyim sizə, nömrəsini yazacağıq. Məsələn, gəlin baxaq. Cümlə, yəni A cümləni oxuyaq, A variantında olan cümləni. Səhər və axşam dişlərinizi fırçalayın. Əziz uşaqlar, bir də ki, biz xatırlayaq ki, gigiyena qaydaları nə idi? Təmizlik qaydaları ki, biz bunlara əməl etməsək, xəstələnə bilərik. Səhər və axşam dişlərinizi fırçalayın. Bu cümlə şəkildə gördüyünüz hansı təsvirə aiddir? Əvvəlcə bunu dəftərdə yazılma qaydasında xatırladım. Tapşırıq A yazacağıq və birinci cümlənin hansı rəqəmə aid olduğunu tapacağıq. Biz görürük ki, burada səhər və axşam dişləri fırçalamaqdan danışır. Hansı şəkildə dişlər fırçalanır? Bəli, altıncı şəkildə dişlər fırçalanır və biz bunu necə yazacaq? Yazacağıq. Altıncı şəkil A. Əslinə qalsa uşaqlar artıq hərfləri keçiblər deyə, yəni bunları cümlə şəklində də dəftərə köçürə bilərlər. Yəni cümləni köçürə bilərlər, A yazacaqlar, cümləni köçəcəklər, səhər və axşam dişləri fırçalayın və həmin şəklin qarşısına da xətt çəkib altı qoya bilərlər. Yəni belə yazmaqları daha yaxşı olar ki, uşaqların əlləri yazmağı öyrəşər, dəftərdə yazmağı. Sonra, yeməkdən əvvəl və sonra əllərinizi yuyun. Bəli, B cümləsi hansı, yəni neçə nömrəli şəklə aiddir? Nə dedi? Yeməkdən əvvəl və sonra əllərinizi yuyun. Bəli, biz görürük ki, B cümləsi hansı rəqəmə aiddir? Hansı ədədə aiddir? İki nömrəli şəklə aiddir. Nə deyir? Deyir ki, yeməkdən əvvəl əllərinizi və yeməkdən əvvəl və sonra əllərinizi yuyun. Deməli, yazırıq. Virgül qoyuruq, yazırıq. 2, B. Yəni, ikinci şəkil B cümləsinə aiddir. Daha sonra, asqıranda və öskürəndə ağzınızı tutun. Bəli, C cümləsi, yəni C variantında olan cümlə hansı şəkilə aiddir, neçə nömrəli şəkilə aiddir? Bəli, görürük ki, asqıranda və öskürəndə əlinizi ağzınıza tutun. Bəli, həmin cümlə 4 nömrəli şəkildə uyğundur. Deməli, 4 C. Geriyə qalan variantlardakı cümlələrdə uşaqlar özləri oxuyub birləşdirə bilərlər. Onu da xatırladın ki, əziz valideynə. Mən düşünürəm ki, uşaqlar məsələn bu cümləni olduğu kimi dəftərlərinə köçürə bilərlər və qarşısına yaza bilərlər. Belə bir xətt qoyub yaza bilərlər. 6. Yəni bu cümlə 6-cı şəklə aiddir. Daha sonra aşağıdan B yaza bilərlər və bu cümləni köçürdükdən sonra hansı nömrəni qoyacaqlar qarşısına? 2 nömrəsini, yəni 2 ədədini yazacaqlar. Bu şəkildə olsa daha yaxşı olar. Biz yeni bir dil qaydası öyrənirik. Biz artıq ad bildirən sözləri, hərəkət bildirən sözləri keçdik. Ad bildirən sözlər nə idi? Ad bildirən sözlər, yəni əşyaların, insanların, məkanların adını bildirirdi. Və kim nə hara suallarına cavab verirdi. Bəs hərəkət bildirən sözlər nə idi? Hərəkət bildirən sözlər elə adından da görüldüyü kimi hərəkət bildirir. Həmin sözlərdə müəyyən bir hərəkət var. Məsələn, qaçdı, nə etdi? Gəldi, nə etdi? Gördü, nə etdi? Və s. Görürsün, burada görmək göz hərəkət eləyir, qaçmaq ayaq hərəkət eləyir, danışdı, nə etdi, dil hərəkət eləyir və s. Yəni, bunların mənasında hərəkət var. İndi isə biz əlamət bildirən sözləri keçəcəyik. Əlamət bildirən sözlər nədir?
əlamət bildirən sözlər o deməkdir ki, yəni hər hansı bir əşyanın xüsusiyyəti haqqında danışırıq. Məsələn, deyirəm ki, Aysel haqqında danışaq. Aysel çalışqan. Aysel'in xüsusiyyətləri nə olsun? Çalışqan. Necə çalışqan? Gözəl. Necə gözəl? Mehriban. Necə mehriban? Səmimi. Necə səmimi? Təmiz. Necə təmiz? Görürsünüz, mən Aysel'a aid olan xüsusiyyətləri çəkdim, dedim. Və bunlar əlamət bildirən sözlərdir. Biz bilirik ki, ad bildirən sözlər kim, nə, hara suallarına cavab verir. Deyirəm, məsələn, ata, kim, ata, qələm, nə, qələm, park, hara, park. Gördüyünüz ad bildirən sözlər kim, nə, hara suallarına cavab verdi. Və hərəkət bildirən sözlər nə etdi sualına cavab verir. Əlbəttə ki, hərəkət bildirən sözlərin sualları əzvaldiyinlər çoxdur. Sadəcə olaraq, hələ ki, biz nə etdi sualına verir. Qaçdı, nə etdi? Gördü, nə etdi? Bu isə hərəkət bildirən sözlərin suallarıdır. Bəs yaxşı, əlamət bildirən sözlərin sualları hansıdır? Gəlin, baxaq, necə, nə cür, hansı? Necə, nə cür, hansı? Deyirəm, səliqəli, necə? Və yaxud ki, gümrah bədən, necə, gümrah, sağlam insan, necə, nə cür, sağlam? Təmiz hava, necə hava? Və yaxud ki, hündür bina, hansı bina, hündür, necə? Deməli, məsəl üçün, mən bir bina ad bildirən sözdür. Gəlin, bu binanın xüsusiyyətlərini, əlamətlərini sayaq. Necədir? Hündür. Görürsünüz, mən deyirəm, necədir? Necə? Hündür, böyük, mavi, yəni binanın rəngi necədir? Mavi. Rəng bildirən sözlərdə nə olur? Əlamət bildirmək üçün. Qələmin əlaməti nədir? Qırmızı, necə qırmızı və ya da ki, solğun yazırsa qələm deyirik, solğun qələm, necə qələm, solğun qələm və s. Deməli, əlamət bildirən sözlər necə, nə cür, hansı suallarına cavab verir. İndi isə tapşırıq B-yə baxaq. Burada bizə şəkillər verilib, şəkillərə baxacaq və nöqtələrin yerinə uyğun gələn sözləri yazacaq. Əlbəttə ki, biz bunu dəftərimizə yerinə yetirəcəyik. Yazırıq, tapşırıq. B. Bizə burada verilib sağlam, çirkli, xəstə, təmiz. Gəlin, baxaq. Bu köynə necədir? Necə köynək? Görürsünüz, mən deyirəm, necə köynək və siz həmin köynəyin əlamətini deyəcəksiniz. Deyəcəksiniz ki, təmiz köynək və dediyimizi eyni qayda ilə yazacaq. Bəli, gördünüz ki, mən artıq yazdım təmiz köynək. Təmiz köynək sözündə əlamət bildirən söz hansıdır? Təmiz sözü. Necə köynək? Təmiz köynək. Digər sözə baxırıq. Çirkli köynək. Deməli, vergüldən sonra nə yazacaq? Yazacaq çirkli köynək. Və vergül qoya-qoya yenə yazacaq. Necə uşaq? Xəstə. Necə uşaq? Sağlam. Deməli, burada köynəklərin əlaməti nə oldu? Təmiz. Necə təmiz? Çirkli. Necə çirkli? Uşaqların əlaməti nə oldu? Xəstə uşaq, necə xəstə, sağlam, necə sağlam uşaq. Gördünüz, deməli, əlamət bildirən sözlər necə, nə cür, hansı suallarına cavab verir. Və ya da ki, deyə bilərik, təmiz köynək, hansı köynək, nə cür köynək, necə köynək, hər üç sualı vermək olar. Həmçinin əzvalidən istəsəniz, təmiz köynək sözünü yazandan sonra aşağıdan yaza bilərsiniz. Təmiz və burada da yazarsınız necə təmiz və ya da qarşıdan o biri sualını yazar. Nə cür və elə digər, məsəl üçün, çirkli köynək sözünü də aşağıdan yaza bilərsiniz. Yenə onun aşağısına yaza bilərsiniz. Çirkli, necə çirkli. Bəli, bu şəkildə tapşırığı davam elətdirə bilərsiniz.
Bugün biz xətt rubrikamızda, yəni bölməmizdə J hərfini keçəcəyik. J isə bizim artıq öyrənəcəyimiz sonuncu hərfdir. Əlifbamızın sonuncu hərfi J. Yəni əlifba sırasında sonuncu olmasa da, yəni əlifba sırasında J hərfi sonuncu olmasa da, artıq bizim kitabda keçdiyimiz sonuncu hərfi J-dır. Jurnal, jurnal. Əjdaha, əjdaha. Qara, jıraş, qaraş. Jıa, jalı, lə, jalə. J hərfi ilə başlayan sözlər deyə bilər uşaqlar. Jaket, jurnal, jeton və s. İndi isə tapşırıq C-yə baxaq. Nöqtələrin yerinə əlamət bildirən sözlər artırıb dəftərinizə yazın. Bəli, anam mənə köynək verdi. Anam mənə necə köynək verdi? Burada hansı əlamət bildirən söz yaza bilərik? Anam mənə necə köynək verdi? Təmiz köynək verdi. Necə köynək? Təmiz köynək. Və bu şəkildə uşaqlar dəftərə yazacaqlar. Burada məndə qarşıda yer olmadığı üçün mən aşağıdan yazacağım, lakin siz əlbəttə ki qarşıda yer varsa dəftərin sonuna kimi yazacaqsınız. Anam mənə təmiz köynək verdi. Necə köynək? Əgər istəyirsiniz, əzvaldın, uşaqlar üzərində, yəni əlamət bildirən sözün üzərində onun sualını yaza bilərlər. Necə köynək? Təmiz köynək. İkinci cümlə. İndisə mən şifahi şəkildə deyəcəm, artıq yazmaq uşaqlara qalır. Əllərlə yemək yemə. Necə əllərlə yemək yemə? Çirkili əllərlə yemək yemə. Bəli, bu cümləni yazırsınız. Uşaq çirkli sözün üzərində yazacaq. Necə sualdır? Və ya hansı əllərlə və nə cür əllərlə? Çirkli əllərlə yemək yemə. Üçüncü, idmançının bədəni var. İdmançının necə bədəni var? İdmançının sağlam bədəni var. Bəli, sağlam sözünü qoyacaq boşluğa və dəftərə köçürəcək. Və sağlam sözün üzərinə yazacaq. Necə? Çünki sağlam bədən, necə bədən, sağlam sözü necə sualına cavab verir. Və də ki, nə cür, fərqi yoxdur. Xəstə uşaq tez-tez öskürürdü. Necə uşaq? Xəstə uşaq. Deməli, xəstə sözünü neynəyəcək? Üzərində hansı sualını da yaza bilərik. Yəni, hansı uşaq tez-tez öskürürdü? Xəstə uşaq. Deməli, xəstə sözünün üzərindən də hansı sualını yazırıq. Və eyni bu qaydada. İndi isə Azərbaycan dilindən iş dəftərində səhifə 43-də olan tapşırıqları yerinə yetirək. Tapşırıq A. Hadisələrin səbəb və nəticələrini şəkillərlə uyğunlaşdırın. Gəlin baxaq. Asqırarkən ağzını tutmur. Bu hansı şəkildə aid? Biz görürük, ikinci şəkildə aiddir. Və asqırarkən ağzını tutmasa, nəticədə nə baş verir? Nəticə nə olur? Ətrafa mikroblar yayılır. Deməli, ətrafa mikrobların yayılması oldu nəticəmiz. Yəni, nəticə olaraq artıq mikroblar ətrafa yayılıb. Bəs yaxşı, bu yayılmanın səbəbi nə idi? Səbəbi asqırarkən ağzını tutmaması idi. Deməli, ağzını asqırarkən tutmaması səbəb, artıq mikrobların ətrafa yayılması isə nəticədir. Dırnaqlarını vaxtında kəsmir. Bəli, birinci şəkli aiddir. Nəticədə nə baş verir? Nə oldu nəticə? Və nəticə o olur ki, dırnaqları mikrob yuvası olur. Artıq onun dırnaqlarının mikrob yuvası olmağı nəticədir. Çünki artıq onun dırnaqlarının mikrob yuvası olub. Bəs bunun səbəbi nə idi? Səbəbi dırnaqlarını vaxtında kəsməməsi. Tapşırıq B. Təlimata əsasən rəngli karandaşlarla rəsim çək. Rəsminə başlıq yaz. Məsələn, yaşıl otlar. Deməli, yaşıl karandaşla nə çəkəcəyik burada biz?
yaşıl karandaşla biz burada otlar çekeceğiz. Bəli, yaşıl karandaşla düşünək ki, biz burada otlar çəkdik və mavi buludlar, mavi rənglə buludlar çəkəcəyik. Bəli, biz burada mavi rənglə buludlar çəkdik. İndi uşaqlar içində özləri rəngləyə bilərlər. Qırmızı çiçəklər çəkirik. Bəli, biz burada qırmızı çiçəklər çəkəcəyik. Biraz pis oldu çiçəklərim. Ay, axır gələndə bu əlim rahat tutmur. Aha, biz burada qırmızı çiçəklərimizi de çəkdik. Şən günəş. Şən günəş yazılıb. Hər halda biz günəşi əlbəttə ki, hansı rəngdə eləyəcəyik? Sarı. Burada bir dənə şən günəş çəkəcəyik. Günəşimiz nə etməlidir? Şən olduğu üçün gülməlidir. Ay, nə pis çəkdim. Burada şən günəş çəkirik və şən günəşimizdə biraz işıq saçsın ətrafa. Biraz isə gülənə oxşamadı, əsəbi görsəndi. Ya da təəccüblü görsəndi. Aha, şən günəşimizi de çəkdik və rəngli kəpənəklər çəkirik. Rəngli kəpənəklər deyilsə, biz müxtəlif rənglərdən istifadə edə bilərik. Məsəl üçün, mən fərqli bir rəng seçdim. Bənövşəyi. Valideyn nə deyəcək müəllimimizə? Rəsm qalın deyək ki, yaman gündədir. Aha, deməli, rəngli kəpənəklər çəkdik. Mən birini çəkdim. Bənövşəyi birində göy rənglə çəkək. Bəli. Bizə nə verilmişdirsə, biz onu yerinə yetirdik. Və biz bunun adını nə qoya bilərik? Qoya bilərik, məsəl üçün, təbiətin rəngləri. Bəlkə ki, uşaqların özlərinin öz fikirləri varsa, həmin o başlığı da burada verilən hissəyə yazacaqlar. Və biz J hərfini üst xətt qaydalarına uyğun yazacağıq. J hərfinin kiçik forması, yəni uşaqlar çap formanı da yadda saxlayın, çünki uşaqlar çox vaxt çap formanı yaddan çıxardılar hərflərin. J hərfini yazmaq üçün kiçik J-nin iki elementdən ibarətdir. Gəlirik aşağı xəttə və dönürük. Sanki J hərfinə təyin döndəririk. Mən biraz əyri yazıram. Artıq siz vəziyyəti bilirsiniz. Burada rejim sözü. Rejim sözü də uyğun formada qarşıdan yazılır. J hərfinin böyük forması çox asandır. Elə bil ki, başını J hərfinin, kiçik R hərfinin başı kimi edir və altını aşağısında bu hərfi kimi döndəririk. Jonglyor sözündə görürük ki, burada J hərfinə O hərfi birləşməyib, çünki J hərfinin çıxıntısı yoxdur. Jonglyor nədir? Jonglyor, əgər uşaqlar siz sirkə getmişsinizsə, orada halqalarla, toplarla müxtəlif hərəkətlər göstərən insanlar jonglyor adlanır. Bəli, diqqətinizə görə təşəkkür edirəm.